Bundan əvvəl də danışırdıq, biz müzakirə edirdik Ermənistanın təxribatları. Artıq hətta o yerə çatmışdı ki, biz bu təxribat xəbərlərini çatdıranda dedik, biz vətən müharibəsinin əvvəlki dövrünə sanki qayıtmış olduq. Hər gün Ermənistanın təxribat xəbərləri. Və son olaraq bu geniş miqyaslı təxribata nəzər yetirdikdə, eyni zamanda bu təxribatdan sonra KTMT-yə müraciəti olsun, Ermənistan hökuməti tərəfindən bu beynəlxalq ictimaiyyətə çağırışlar olsun. Suallar yox, daha sual yaratmır da real şəkildə göstərir ki, Ermənistan tərəfi buna açıq şəkildə hazırlaşırmış bu geniş miqyaslı təxribata. Hazırlığın bir parçasıymış. Həmin hissədə, xüsusən də sərhəd hissədə, yəni bu təxribatın pərdə arxası məqamı, xüsusi olaraq vurğulanacaq məqam nədən ibarətdir? Bilirsiniz, ümumiyyətlə, hərbi siyasi rəhbərliyi, Ermənistan hərbi siyasi rəhbərliyi ilk növbədə sülh müqaviləsinə imza atmaq istəsəydi, təbii ki, 10 noyabrdan sonra və deyək ki, yanvarın 11-i, 26-ında imzalanmış bəyanatlar, verilmiş bəyanatlara əsasən çoxdan bu addımı atmalı idi. Yəni, və sonuncu keçirilən əməliyyatlardan, qisas əməliyyatlarından sonra tələm-tələsik Qarabağdan yerləşən erməni çağırışçıların bir gecədə yığışdırılması da bunu göstərir ki, Ermənistan bu prosesi tələsmirdi. Sadəcə olaraq Azərbaycanın keçirdiyi hərbi əməliyyatlar, qisas əməliyyatları Ermənistanı buna uyğun addım atmağa məcbur edir. Yəni, əgər Ermənistan hərbi siyasi rəhbərliyi sülh müqaviləsinə doğru real addımlar atsaydı, çünki onların əksər hissələri istər Ararat Mirzayan olsun, Ermənistan Xarici Naziri və yaxud da ki, Surin Papikyan olsun, ordunun şəxsiyyətinin azaldılması, bəli, kimi proseslərin aparılması olsun. Bunlar əslində bir gözdən pərdə asmaq siyasəti güdür. Çünki əldə olunan məlumatlara əsasən Ermənistanın ordusunun yenidən komplektləşdirilməsi üçün bir sıra dövlətlərdən, o cümlədən belə deyək, Hindistandan müəyyən alqı-satqılar həyata keçirilir və çox təəccüblü bir haldır ki, Ermənistanın Hindistandan əldə etdiyi vasitələr, xüsusilə hava hücumundan müdafiə və radioelektron mübarizə vasitələrinə aiddir ki, biz düşünürük ki, 2020-ci ildən sonra aparılan bir qısa bir müddətdə bu tədarişlər hansı şəkildə baş verdi, sövdələşmə nə zaman baş tutdu. Çünki mətbuata bir 2021-ci ildə Hindistandan bir əməkdaşlıq sızdı, Ermənistan nümayəndəyyətinin Hindistana getməsi və orada xüsusilə fualar və digər vasitələrin alınmasına dair siyahının təqdim olunması məlum oldu və bu son dövrlərdə baş verdi. Düşünək ki, 2021-ci ildə baş verib və Ermənistan bu radioelektron vasitələri çox tez bir şəkildə tədarik olunubdur. Burada HM sistemlərinin yardımcı sistemlərdən söhbət edir. Yəni, hər bir halda Ermənistan daxildə öz fəaliyyətini sırf təxribatların formalaşdırılması zəminində qurur, planlaşdırır. Üzdə isə beynəlxalq platformalarda və digər görüşlərdə isə sülh, belə deyək, dırnaqarası güvəsinin kimi çıxış edir. Mən düşünürəm ki, Ermənistan siyasi bəyanatları ilə hərbi bəyanatları üst-üstə düşür. Bunun son Brüssel görüşündən sonra Vladivostokda Paşinyanın bəli çıxışında açıq aydın biz gördük. Çünki Paşinyan əgər Brüsseldə həyata keçirilmiş razılaşma və ona müharibədən sonra ilk uzadılmış əli Vladivostokda geri çevirdisə, bunun başqa bir səbəbləri də var. Bu, o deməkdir ki, Vladivostok Paşinyan üçün sadəcə imitasiya xarakterli idi. Çünki o planlaşdırılan qrafik və görüşlərə əsasən yaxşı bilirdi ki, Vladivostokda necə çıxış etmək lazımdır və hansı mövqədən çıxış etmək lazımdır. Amma bəzən də vurğulanır ki, hazır mətni idi, verilmişdir və Paşinyan oxuyur. Bilirsiniz, hazır mətin ona çoxdan verilibdir. Məsələ Vladivostokda deyil. Mən sizə ümumiyyətlə, Putin və Rusiya prezidenti Vladimir Putin ilə Ermənistan başnaziri arasında son bir neçə ay ərzində 30 danışığın, telefon danışığının həyata keçirildiyini deyirəm. Avqust ayında isə 5 və 1 görüş daxil olmaqla, yalnız avqust ayında 5 telefon danışığı və 1 görüş həyata keçirilib. Bu açıq-aşkar balansın pozulması və o, siz bildiriniz ki, açıq mətnin təqdim olunması, mən sizə bildirirəm ki, daha öncədən təqdim olunur. Çünki Brüsselə getməmişdən öncə də 4 dəfə danışıq həyata keçirilir, getməmişdən öncə bir dəfə də telefonla təlimatlandırılır. Növbəti mərhələdə isə Vladivostokda ürək sözlərini deyir. Təbii ki, biz buna qədər, mən şəxsən
çalıştığımız sferada biz bunu dəfələrlə vurğuluyuruq ki, bu imitasiya xarakterlidir. Çünki real danışıqlara söhbət gəldikdə, xüsusilə Zəngəzur dəhlizinin açılması məsələsi, Qarabağdakı o qondarma tör-tökündürlərin silahsızlaşdırılması məsələsi gündəmə gəldikdə, bu şəxs açıq şəkildə fikirlərini ifadə etməyə məcbur olur. Çünki erməni tərəfində erməni xalqının buna bir baskısı var və getdikcə reytingi aşağı düşür. O, bir mənalı şəkildə öz mövqeyini açıq qoya bilmir. Baskı yarandığı təqdirdə isə məcbur olub fikrini ifadə edib öz hakimiyyətini saxlasın, qorxusunu saxlasın. Çünki onun üçün iş növbədə Qarabağda yerləşmiş separatçılar və yaxud da o ərazinin kimi məxsus olması o qədər önəmli deyil sözün açığı Paşinyan üçün. Və yaxud da ki, Zəngəzur dərzi. Onun üçün iş növbədə hakimiyyətə gəldiyi sistemin, idarə etmə sisteminin qorunub saxlanılması, həmən qüvvələrin belə deyək, radikal qanadını əlinə keçməməsinə imkan verməkdir. Sadəcə olaraq sırf radikal qanadda müxalifətin radikal tərəfi ki var Ermənistanda, xüsusilə onlar terror qruplaşmaları şəklində fəaliyyət göstərirlər. Çünki tərkiblərində Daşnaqçusunun bir rəhbərlik etdiyi bugün müqavimət hərəkatı formalaşıbdır və yaxınlarda vaxtilə Asalanın fəaliyyət göstərdiyi Beyrut'a bir səfər də təşkil olundu. Buna qədər də bir çox suiqəst məlumatlar da alınıbdır. Və Paşinyan buna uyğun adekvat addımlar atır və hakimiyyətin digər qüvvələrin əlinə keçməməsini buna çalışır. Bəli, yəni onun şəxsi mövqeyinə qalsaydı, əgər ona təlimatlar ötürülməsəydi, şəxsi mövqeyinə qalsaydı, təbii ki, şəxs yaxşı dərk edir ki, Türkiyə ilə münasibətlər, iqtisadi münasibətlər hansı şəkildə təşkil oluna bilər, Zəngəzur dəhlizi ona hansı töhfəni verə bilər, yalnız bizim və Türkiyənin maraqları baxımından uyğun deyil, bu Ermənistanın da maraqları baxımından bir dövlət kimi yüksəlişinə təkan verir. Amma şəxs Vladivostokda çıxış edir, deyir ki, bu Ermənistanın blokadiya alınmasına gətirib çıxara bilər. Bu günləri Azərbaycan, Gürcistan və Türkiyə əməkdaşlığına biz nəzər salsaq, hərbi, siyasi, istərsə də iqtisadi baxımından, xüsusilə iqtisadi, Gürcistanın hansı şəkildə inkişaf etdiyini və hansı sərmayələrin qoyulduğunu görə bilərik və sırf həmin sərmayələrdən sonra Gürcistanın hansı səviyyədə potensial nümayiş etdirdiyini görə bilər. Ermənistan isə bu potensialı görmək istəmir. Yaxşı bilir ki, bu baş verə bilər, xalqı yaxşı yaşaya bilər. Amma bunu görmək istəmir. Xüsusilə də bunu artıq daxildə də bir çox qüvvələr vurğuluyor ki, Paşinyan üçün xüsusilə artıq həqiqətən Zəngəzur və Qarabağ məsələsi o qədər önəmli deyil, ancaq öz hakimiyyətinin qorunub saxlanılması üçün çalışır. Çünki ona qədər də belə bir faktda deyim, fikri yekunlaşdırım, super başnazirlik sisteminin formalaşmasına qarşı çıxan şəxs Paşinyan idi, amma bugün üçün o super başnazirlik formalaşdırmaq məşğuldur. Bu isə bir çox şəxslərin də vurguladığı kimi demokratik diktaturanın qurulmasını gətirib çıxardır və regionda sülhü təhlükəsizliyinin sualı altında qoyur. Şəxs əgər hakimiyyət uğrunda mübarizə aparırsa, xalqlar arasında heç bir mehriban qonşuluq şəraitindən, münaqişənin, belə deyək, məsələnin nizamlanmasına söhbət gedə bilməz. Çünki istənilən halda həmən şəxs istənilən təxribatı getməyə hazır olacaq. İstər bu günləri fikir verirsinizmi, 100-150 arası ermən əsgər ölübdür. Yəni, bu məhv edilibdir. Bu, bilirsiniz, erməni cəmiyyət daxilində çox böyük bir xaosdur və çox böyük bir rəqəmdir. Və əgər bir lider, ölkə lideri öz xalqını düşünsəydi, mən dediyim kimi, ona görə bu baxımdan deyirəm ki, o düşünmür. Düşünsəydi, bu boyda içki baş verməzdi. Deməli, düşünmür və yalnız hakimiyyətin saxlanmasına xidmət edir. Siz vurguladınız, ümumiyyətlə, sərhəddə baş verən təxribatın siyasi pərdə arxası məqamlarını son hərbi tərəfinin müstəvisində sizdən almaq istəyəcəm. Çünki açıqlamalara biz nəzər yetirdikdə, Müdafiə Nazirliyinin açıqlamasında var idi ki, lokal şəklində olur və Azərbaycan da qarşı tərəfə cavabını verirdi. Hazırda vəziyyət silahlı qüvvələrin nəzarəti altındadır. Operativ olaraq ölkə başçısının rəhbərliyi ilə müşavirə keçirildi və burada da Azərbaycan ordusunun cavab tədbirlərinə dair ki, məlumatlar da verildi. Müşavirədə açıqlamalar bu istiqamətdə bu yöndə gəldi. Bunu nəzərə alsaq, hazırda Azərbaycan tərəfinin bu təxribatlara qarşı cavab əməliyyatına da yekun vəziyyət bizə nə demək əsas verir? Yəni, Kaliber nəşri yaydı ki, atəşkəs əldə edilib, daha doğrusu atəşin dayandırılmasına da razılıq əldə edilib. KTMT də bu istiqamətdə məlumat yaydı. Rusiya Xarici İşlər Naziri, amma hələ ki, bizdən bu barədə rəsmi bir açıqlama yoxdur. Bizdə bu açıqlamaları bir ətrafa yığsaq, sərhəddəki vəziyyətə dair nə demək əsas verir?
Ateşin dayandırılması barədə razılıq əldə olunsa da, siz de yaxşı bilirsiniz ki, ermənilər ateşi dayandırmadı. Yenə də təxribatlara başladı. Bunun əsas səbəbi vaxtilə, belə deyək, 2021-ci il noyabr ayında Azərbaycan ordusunun sırf Qaraçilçi istiqamətində delimitasiya prosesi aparılarkən öz ərazilərinin yəni dəqiqləşdirilməsi ilə məşğul olması idi. Yəni nəticə itibarilə Azərbaycan ordu kilsə dağ istiqamətində o cümlədən şərqi göyçə silsiləsi üzərində müvafiq strateji yüksəkliklərə azad etdi və düşməni məcbur edərək özü birbaşa demokrasiya prosesinə başladı. Çünki Ermənistan bu gündə olduğu kimi o gündə demokrasiya və delimitasiya prosesini, komissiyaların fəaliyyətini yubadır və görüşlərdən imtina edirdi. Azərbaycan isə dəqiq addımlar ataraq əldə olan müvafiq qərarlara əsasən yüksəkliklərə azad etdi. Sadəcə olaraq həmən yüksəkliklər sırf belə deyək, Kilsədağ yüksəkliyi elə bir mövqədə, üstün mövqədə yerləşir ki, artıq ondan aşağıda yerləşən deyək ki, Qaragöl istiqamətində, Qaragöl istiqamətində yerləşən Yamaz ətrafında yerləşən erməni mövqələrini çox əhəmiyyətsiz bir hala saldı və Kilsədağ yüksəkliyinin azad olunması Azərbaycanın belə deyək, təhlükəsizliyinin təmin olunması məqsədi ilə əməliyyatı genişləndirmək imkanlarını rəqibə göstərdi. Bunu artıq hər kəs yaxşı dərk edir ki, Ermənistan tərəfindən terror təxribat hücumları artacağı təqdirdə Azərbaycan öz təhlükəsini təmin etməyə məcbur olacaq və bu isə müəyyən qədər həmin halqanın sıxılmasına gətirib çıxara bilər. Və bir faktı da qeyd edək ki, demokrasiya nə qədər ki demokrasiya və delimitasiya prosesi başvu verməyib, orada heç bir sərhəd xəttindən söhbət gedə bilməz. Azərbaycan əsgərinin ayağı dəydiyi yer Azərbaycan sərhədi hesab olunacaq. Əgər Azərbaycan ordusunun həmin fəaliyyətləri həyata keçirməsini istəmirlərsə, onda dinc razılaşma ilə siyasi müstəvidə ona uzadılan əli geri çevirməməlidir və doğru şəkildə, siyasi baxımdan doğru şəkildə komissiyanın işinə getməlidirlər. Qarabağda yerləşən o çağırışçılar ki, geri çəkildi, çağırışçılardan əlavə müqaviləli hərbi qulluqçuların da Ermənistanda, o Ermənistandan göndərilmiş hərbi qulluqçuların da çıxarılması təmin olunmalıdır. Həmin əraziyə yerləşən o erməni silahlı quldur birləşmələrinin silahsızlaşdırılması baş verməlidir. Bunlara getməyincə Azərbaycan əsgərinin ayaq qoyduğu istənilən ərazi bizim ərazimiz yekun olaraq hesab olunacaq. Çünki insanlar 30 ildən artıqdır bizim ərazilərimizdə oturublar və faktik olaraq, belə deyək, açıq şəkildə bu günlər Azərbaycana qarşı Fransa tərəfinin verdiyi bəyanata nəzər salsaq, Fransa tərəfi yaxşı bir, doğru bir mövqədən çıxış etsəydi hərbi baxımdan, orada yerləşən, xüsusilə deyək ki, erməni silahlı quldur birləşmələri ayrı məsələ. Bunlar separatçılardır, bunlar nizamlamanın tərkib hissəsində, danışıqlar çərçivəsində aparılır. Halbuki bu da Ermənistanın tür-tökündürləridir. Çağırış edə bilərdi indiyənə qədər Ermənistandan olan müqaviləli hərbi qulluqçular orada nə gəzir? Çıxarılsın. Bəyən bu ərazilər Azərbaycanın beynəlxalq müstəvidə tanınmış ərazilər deyilmi? Əlbət ki, elədir. Fransa da bunu tanıyır. Sadəcə olaraq onların o göstərdiyi münasibət, ikibaşlı münasibət. Onu göstərir ki, Azərbaycan ordusu özünə arxalanmalıdır. Azərbaycan dövləti öz ordusuna arxalanmalıdır. Bəli, və hərəkətə keçməyə məcburdur. Bu məqamda bir məsələni dəqiqləşdirəm. Siz vurguladığınız kimi artıq sərhədlər müəyyənləşmədikcə, yəni bu təxribatlar da davam edəcək bu kimi Ermənistan tərəfindən. Bunun fonunda hazırda gündəmdə olan bir məsələ bu fər zonanın yaradılması, təhlükəsiz zonasının yaradılması ilə bağlıdır. Sizcə burada bunun əhəmiyyəti nə ola bilər və burada Bakının strateji hədəfi nə ola bilər? Mən son bir dəqiqə ərzində sözün açığı bu sualı cavablandırmaq çox çətindir. Təhlükəsizlik zonası təşkili çox vacibdir. Çünki bölgədə azərbaycanlıların münaqişənin nizamlanmasından sonra vaxtilə qaçqın şəkildə özü ölkə ərazimizə axın etmiş azərbaycanlıların geri qayıtma prosesi var. Təhlükəsizlik zonasının formalaşdırılmasına bu amil xüsusi olaraq nəzərə alınmalıdır. Çünki ora azərbaycanlı qaçqınlar da qayıdacaqsa, məsəl üçün 88-ci ildə və öncədən deportasiya, qanunsuz deportasiya məruz qalmış vətəndaşlarımız, həm yerlilərimiz məruz qalacaqsa, o zaman orada bir təhlükəsizlik zonası mütləq şəkildə formalaşdırılmalıdır ki, xalqlar arasında doğru bir münasibətlər yaradılsın.
Bircə patrul reydləri həyata keçirilirsən, xüsusilə aviasiyanın həmin zolaq ətrafında, mən qısa şəkildə vurğuluyuram məqamları, aviasiyanın tətbiri məhdudlaşdırılsın. Xüsusilə siz baxırsınız, bu günləri hava hücumundan müdafiə vasitələri məhv edilib. 2 S-300PS hava hücumundan müdafiə vasitəsi sistemləri məhv edilib. O deməkdir ki, gələcəkdə həmin ərazidə aviasiya vasitələrinin tətbiri rahat olacaq. Amma hər bir halda tətbiq edilməməsi üçün də HM sistemləri orada yerləşdirilməməlidir. Əgər biz bir ərazidə HM sistemi yerləşdiriksə, deməli orada aviasiya tətbiq oluna bilər. Yəni bu kimi məsələlərin qarşısını almaq üçün Azərbaycan iş növbədə təhlükəsizlik zonasını mən deyərdim ki, ilkin mərhələlərini artıq həyata keçirib belə yekunlaşdıra bilərəm.